Salam YouTube, Grafon Online'dı. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. Getdik. Bugün həftənin texnoloji xəbərlərindən söhbət gedəcək. Həftə ərzində susqun yaydan fərqli olaraq texnoloji yağmur baş verib. Qısa desəm, Huawei, Xiaomi və ən əsası Apple və qatlanan smartfon. Rəsmi, zənnimcə, sizin maraq çevrəniz fırlanmağa başladı. İndi isə ardıcıl gedək. 8 sentyabr tarixində Dostluq Korporasiyası Android 11 sisteminin stabil versiyasına təqdim etdi. Eyni zamanda bu yeniləməni təptəzə Pixel 4a smartfonları hava ilə aldılar. Bundan başqa Google, Android 11 mobil sisteminin kəsilmiş versiyası olan Go Edition'da təqdim etdi. Deyilənə görə bu versiya Android 10 versiyasından daha stabil işləyir. Google ağıllı saat işlədənlərə də sürpriz etməyi unutmayıb. Wear OS sisteminin yeni versiyası yaxın zamanlarda bütün ağıllı saatlarda olacaq. Deyilənlərə görə sistemin enerji sərfiyyatı azalaraq stabilliyi 20% artıb. Apple şirkəti yeni iPhone 12 smartfonlarının daha da məşhurlaşmasına çalışır. O qədər çalışır ki, istehsal sadəcə olaraq 2-3 gün bundan qabaq başlayıb. İlin sonuna dək alma 80 milyon smartfon istehsal etməyi düşünür. Artıq Grafon xəbər verib ki, sentyabrın 15-də Apple özünün ən gözlənilən təqdimatını keçirəcək. Amma Bloomberg iddia edir ki, bu təqdimatda iPhone-lar olmayacaq. Yəni güya ki, 15-i təqdimatından 2 həftə sonra biz yeni Amazing iPhone 12-lərini görə biləcəyik. Amma məşhur insider Ice Universe daha maraqlı info sıntını internetə yayıb. Apple Samsung'dan böyük həcmdə əylən displeyləri sifariş edib. Hətta bu sifarişin zamanla artırılması nəzərdə tutulub. Dolayısıyla bu, Almanın qatılan smartfonların istehsalından başlanmasını göstərir. Mən bəlkə də dəliyəm, amma vanqalıq edib bu smartfonun 3000 dollardan satılacağını deyərdim. 3000 dollara alma alanların psixologiyasının yoxlanması zənnimcə düz olardı. Alma nə qədər qiymət qoysa da, belə kosmik qiymətlərə alma dişləmək istəyənlər onsuz da olacaq. Gəlin Samsung'dan xəbər verin, yoxsa Samsung'u sevənlər məndən incəyərlər. Samsung Galaxy S20 Fan Edition smartfonunu bazara hazırlayır. Tipo bu ucuz S20 olacaq. Amma qiymətinə baxaq, 750 dollar. Samsung mən bilirəm, sənin smartfonlarına ulu babalarının Sakaya xərclədiyi pulları qoyursan. Amma sənə Çin Buddhasının ruhuna and verirəm. Deyə bilərsən, bu qiymətləri hansı Buddha xramından götürürsən. Amma Buddha özü də az gözlüyə qarşı olub. Nəysə, Buddha köməyiniz olsun. Daha bir info sızıntını iUniverse yayıb. Samsung onun qulağına pıçıldayıb ki, güya Samsung'un ekranaltı kamerası bütün rəqiblərin texnologiyasına üstün olacaq. Okey, anladı. Samsung, hanı sənin test versiyalı ekranaltı texnologiyalı smartfonun? Nədir, ZTE hazır məhsulu göstərdi, sən də sırazı özünü yunmamış çömçə kimi ortaya attın. Nə olub ala? Sən sakı vuran ölənlərimin görü, heç olmaya bu smartfonun çıxma tarixini bizə deyil. Nəysə, davam edək. Huawei yeni təqdimatını keçirib. Bu təqdimat maraqlı və bir o qədər də maraqlı olmayan məhsullarla yadda qaldı. Qısa olsa da deyək ki, Huawei'in 15 sentyabr tarixindən TMC şirkəti ilə yanaşı, Samsung və LG kimi ekran istehsalçıları ilə əlaqəsi Trump əmisinin göstərişi ilə kəsiləcək. Bu tarixdən digər smartfon komponentlərinin gətirilməsi dayandırılacaq. Nəticədə isə, yox, nəticədə tək Huawei deyil, Amerikan bir neçə şirkəti ümumilikdə 26 milyard gəlirdən məhrum olacaq. Amma bir məsələ isə lap adamın beynini sıvarqalayır. Samsung istəyir ki, Huawei bazardan çıxsın və özü belə böyük smartfon bazarında tək lider olsun. Amma diqqət, Samsung Display isə Huawei-yə qarşı sanksiyaların aradan qaldırılması aksiyasında öndə gedən şirkətlərdəndir. İnanın ki, mən qanmadım. Axı Huawei'in Trump əmisi nəyə çalışır? Kimsə anlayırsa, mümkünsə kommentlərdə yazsın. Yaxşı, biz axı Huawei'in təqdimatından danışmaq istəyirdik. Deməli, MIUI 11 təqdim olundu. Tankda olanlara deyim. Bu Huawei'in Android interfeysidir. Samsung'da One UI. Xiaomi'də isə MIUI. MIUI'da elə də bomba dəyişikliklər yoxdur. Dizaynda lazımsız düzəlişlər və güvənlilik. Always on display və ağıllı pəncərlər sisteminin tətbiqi MIUI 11-in yeniləməsində baş verir. Və Siri səsli köməkçidə 1-2 dil artımı. Nəysə,
Bildim ki yoruldunuz. Buna göre de gelin Harmony OS sisteminden danışaq. Kim ki tankda değil bilir ki, bu Android iOS sistemleri kimi tamamıyla yeni bir əməliyyat sistemidir. Axı Huawei Android'dan tamamıyla imtina etmək istəyir. Bu təqdimatda deyildi ki, Harmony OS sisteminin ilk beta versiyası bu ilin dekabrında smartfonlarda görünəbiləcək. Kütləvi bu sisteme Huawei keçidi isə gələnin sonuna nəzərdə tutdu. Hal-hazırda bu sistemin beta versiyaları ağıllı saatlar, TV-lər və VR sistemləri üçün aktivdir. Dayı nə bilim, siz deyin, Harmony OS Android və iOS sistemlərinin anasını ağlada biləcək ya yox. Huawei Avropa bazarında qalmaq üçün yeni fitness saatlarını təqdim etdi. Biri titan korpusda olan 330 avro qiymətinə, digəri isə Apple Watch dizaynında 150 avroluq fitness saatlar. Eşitdin? Ağıllı yox ha, fitness saatlar. Bilmirəm hansı ağıllı bunları belə qiymətə alacaq. Amma Huawei yenə də Avropa bazarında sınmış caynaqları ilə qalmağa çalışır. Huawei, sən də dən görü. Heç olmaya gözlərini aç, reallığa bax. Sən hələ də özünü brend hesab edirsən, dahi Avropada da yox da. Hələ mən FreeBuds Pro'lardan danışmıram. Bitfasonu demək olar ki, Apple AirPods Pro'nu hatırladır. Sadəcə fərq, almada yumru, bunda isə kvadrat. Və yenə də qiymət. Elə bir qorxulu yuxuya baxıram. Nəysə, burada no comment deyirəm. Özünü reklama keçək. Qrafon abunəçilərinə Redmi Note 9 Pro smartfonunu və AirDots qulaqlıqlarını hədiyə edir. Qrafon YouTube və Instagramına abunə olursunuz, kanalımızda giveaway videosu altında öz Instagram adınızı qeyd etməklə bir koment yazırsınız və iştirakçı olursunuz. Giveaway videosu altında 15.000 koment yorum olduqdan sonra qaliblər randomizer vasitəsilə təyin ediləcək. İştirak edin, qazanın. Giveaway videosunu paylaşın ki, 15.000 komenti tez yığa biləsiniz. Sizə uğurlar. Bir də onu deyim ki, yaxın vaxtlarda daha bir giveaway olacaq. Amma bu dəfə iPhone 12 uluşa qoyulacaq. Odur ki, elə indidən kanala abunə olun. Daha ətraflı Apple təqdimatından sonra. Xiaomi, baxaq görə sən nə edirsən? Deyilənlərə görə Xiaomi bu ayın axırında 3 yeni smartfonunu qlobal bazara təqdim edəcək. Bunlar Mi 10T, Mi 10T Pro və Mi 10T Lite smartfonu olacaq. Parametrlər sizin gözünüzün qarşısındadır. Mi 10T və Mi 10T Pro iki əcdahanı istifadə edəcək. Ekran IPS olsa da 144 Hz tezliyi təmin edəcək. Sadəcə IPS və 144 Hz. Bu nə tər olur? AMOLED-dən maksimum 144 Hz tezlik əldə edilib. Nəysə, bu mənim fikrim idi. Balaca versiyada 720-ci əcdahadan istifadə olunacaq. Fotosensor Pro versiyalarda 108, adi Mi 10T və Mi 10T Lite versiyalı smartfonda isə 64 megapiksellik olacaq. Amma hər üç model 5000 mAh-lıq akkumulyatorlarla təchiz olunacaq. Mi 10T Lite versiyasının qiyməti məlum olmasa da, Mi 10T üçün 547 avro, Mi 10T Pro üçün isə 650-dən bəz yuxarı avro istəyəcəklər. Siz Xiaomi'nin Mi 10T-ləri haqqında öz fikirlərinizi komentlərdə yazmağa çəkinməyin. Bununla həftəlik xəbərlər sona çatdı. Kanalımıza abunə olub, sosial şəbəkələrdə bizi izləməyi unutmayın. Facebook, Instagram və Telegramda sizi gözləyirik. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmaq.